hevesimle dudağlardan. Hey İdris. Alo, necesin balam? Haradasan? Hanım səhv düşmüş, sizsiz. Sən niyə qızı oğlan adı ilə yazmışsan? İdris'in telefonu da, mən nə bilim kimdir? Alo. Alo, niyə ad boyu verirsən balam? Xanım, siz səhv düşmüşsünüz. İndi sən göyə bilmədin kimdir? Mən sizi tanımıram axı xanım. Alo. Sən indi mənə xəyanət edirsən orada. Necə mırtlaşdım ha? Necə mırtlaşdım ha? Bir dəqiq. Ay, al, sən gir sən. Ay, yoxsa nə yaxşı qız səs çıxırdı, bay, bir dəqiq. Oradan ha? Getdim, edə bay, mən qədəşim. Haracaysan? Qızla görüşə gedirəm. Padrugası var. Bəs, də qurtarın da bu padruga söhbətində.